Salam əziz tamaşaçılar. Biz hazırda Xaçmazın Qaraçay Cətkəndindəyik. Bizə burada şikayət qəbul olunmuşdur. Şikayətimiz hazırda gördüyünüz kimi məscidin dağılması və yenidən bəqpasına icazə verilməməsinə gedərdir. Hal-hazırda biz kənd sakinlərlə müsahibə götürəcəyik. İnşallah görə hara müraciətlər olub və cavabları nə olub. Salam Əli Hüseyn, Məmməd bəy oğludur. Kənd Cəndin müəllimi. Şəhərüstü şəxsən bilir ki, bizim məscidimizin tarixi harda olsa bir əsərdən yuxarıdır. 1895-97-ci illər arasında tikilib. Hardasa deməli, bir əsərdən də çoxdur. İndi isə müəyyən təbii hadisələrlə əlaqədar o görəsən ki, üstünü hamsını aparıb külək. İndi müəyyən qədəri bu yağışa da görürsen ki e, olup yağışın da küreklerin de olup onun üstü tamam dağılıp gidi. hazırda da siz özünüz gördünüz ve bu süreci yakladı. İndi biz istedik ki e, yani elavada teşkilat hususen bizim elavamızın izra icra hakimiyeti bize kömekli yükselt, bu, bu sahada kömek etsin. Böyle ki, e, razılık versin, icazı versin ki, cemaatin bilgisiyle, şahsi bilgisiyle, bu mescidimizi özümüz verpa edecek. İcazanı istedik, başka içine istemedik biz. Her alan ha. müracaat olunur siz taraftan? Müracaat, olunmuyor. Ha. Her, <laughs> en azından dediği İzzət daşıdadı. Mən gəlib avtomatə sizə yaxınlaşım. Bəli, özünüz. İzzət Şənəli oğlu Balayev məruz qurbanlığı danışub deyib də. Bəliniz istəyir. İzzət Şənəli oğlu Balayev. Mən dini məsələlə üzrə dövlət komitəsini müraciət etmişəm. Bir də Qafqaz müsəlmanları dərslə müraciət etmişəm. Onlar da yönəltdilər Xaçmazların dini məsələlərə komitəsinin kuratorluğu var burda. O da gündə də komitənin dövlətin daha doğrusu pul almamasını dedi məşəhhirlərə görə. Sonra bu yaxınlarda da mən Qəbədə dini məsələlər üzrə komitəsinin nümayəndəliyi var regional. Elülə məmnun oldum. Elül məlum ümid verdi. Ümid verdi ki, şəkilin məscidin ərazisini bələdiyyədən götürüb, sənədləri hazırlayıb növbəti cəhə hakimiyyətə müraciət edəcək. Mən də rayon icra hakimətinə müraciət etdim Ceyhun müəllim var orada icranın dini məsələlə üzrə müavini deyə bilmirəm nə işləyirsə. Ceyhun müəllim də bu pandemiya ilə əlaqədar biraz gözləməyi bildirdi Ceyhun müəllim. İndi əsas odur ki bu cəmaatin özləri öz hesablarına tikmək istəyir, şəxsi büdcələri ilə buna tikmək istəyirlər. Bizdən qərir ki i̇cradan torpağın çabuk. icradan cavab, bir də torpağın sənədi var. Mhm. Əsas odur ki, torpağın sənədi var. Məscidin Məscidin tikilməsi artıqlandı. Məscidin özünün torpaq aləsi var, sənədi var bələdiyyədə. O icazəni versinlər. Qalan da cəmiət özü, hə də öz cəmiət öz Şəxsi büdcəsinə hesabına ödəyəcəklər. Sizin ancaq şikay anca şikayətiniz budur ki, icra icazə versin, tikintiyə başlayasınız. Bir də halşı icra icazə versin, rəy versin ki, doğrudan da de bu tikintiye icazı verilir. Da kenar müdaxili olunmasın. Da tikinti gitsin. İcranın şəxsi şah razılığından bu tikintiye icazı verilir. Ya İcranın şəxsi razılığıdır da, ya da kaçmaz o memarlıq idarası ya hansı idare kimi bize icazı verirse. Evet, ya, mesela, uh -huh. İcazı versin. İnşallah bundan beraber tedbirler görürler. Bir daha bildiğimize oh. göre sizin yollarınız da berbat vaziyyettedir. Çok güzel öyle de, söz dediniz mi? Yollarımız tamam berbat vaziyette. Allah şükür özümüz gelende gördük. Yetti para kentin, yetti kentin yoludur. Hala bu vaxta zaman o yollar ne asfalt dökülür, ne təmir olur. Bu vaxta kimi. Yoldaki berbat vaziyette. Şimdi özünüzü gördünüz. Kanalı təmizliyir e, dairesi. su idarası. Hemen torpağı töküb düz yolun içine. İki ilə üç ilə. O yol ne gün ötüşecek? O torpağın taşınması hakkında ki, heç kim fikirleşmir. Sadece o otopark, git-gide-git-gide yayılacak yolu, bu yol 12 metre elindedir. Kanalların, yolun, yolun eni 12 metredir. Şimdi kalır burada 5-6 metre mesafe. Hele yol var ki iki maşın yan yana geçebilirmiş. Ona göre de bu yolun da meselesi biraz. O yolu da berbat, vaziyete salan, yollara çıkan sudur. Bir de ki düze Bize köyüne icra başladı Şemsettin Hanbebayev. Deputat seçkilerden alakadar buraya gelmişti. Bu dedi ki 33 kilometre yolun lahyesi hazırdı, imzalanıp. Mart ayında Mart ayında güye yol başlamalıydı, temre işlemi hazır. O da olmadı. Birim birden indi. İnşallah biz Bununla, bu problemle de beraber tedbir göreceğiz. <laughs> zeynep olmasa kent belediyesinden müsaade götürüyor. Xaçma sonra Qaraçəkcək kent sakini e, Ərşad Allah yerə. Bu məscid 1900 1897-98-ci illərdə tikilib. Bu e, bina Sovet dövründə bu anbar kimi istifadə olunduğuna görə bu məscid bu günə qalıb. İndi Sovet hökuməti də dağılıb. İndiki köləklər təbii fəlakətlər anicesində bu məscidin bu dərbedə vəziyyətə düşməsi onunla əlaqəlidir. Biz də bir cemaət kimi Mən belə də işlədiyim dövrdə icra hakimiyyətinə bu şəkildə müraciət göndərmişəm. Dövlət dilini qorumaqla komitəsina bu şəkildə müraciət göndərmişəm. Məktubla müraciət etmişəm. Bəs Həl hələ heç bir cavab yoxdur. Heç bir cavab İcranumandanindən heç bir cavab yoxdur. İcranumandın səlahəti var ki İcra başçısı, yəni icra nümayəndəsi səhs vermirdi ondan. Yox, icra nümayəndəsi icra başçılığına müraciət etmişəm. Onlar da dedi ki, bana, ki biz bu sənədləri dini qurumlar üzrə Dövlət Komitəsina. Oradan da heç bir xəbər yoxdur. İndi icra başçısının gözü imkanın daxilində deyil axır bu bina tikmək, məscid tikmək. Bizə icazə versinlər. Bu cəmiyyətin tələbi budur ki, bu binanı tikməyə, məscidi tikməyə torpağı var bunun, torpağın sənədləri var. İcazə ver, çünki bu biz bu məscidi dağıtıb yerində təzə məscid tikəcəyik. Tə. Bütün bu cəmaat. İnşallah ki məhəllə onlar yeni zərə başçısı bu yer. Əla biəsən. Əla biəsən. Ha, səfiyəm. Qalaçə deyə bilərsiniz sadə. Nəmlən qonaq Əşhed Məhəmmədli qeyd edir. Bu məscid 1890 90 97-ci illərdə 97, 97 etikili istifadəyə verilib. Amma bir daha gördüyünüz kimi bərbad vəziyyətdədir. Həndim mənə müraciət edib bu arada onun torpağının yer sənədləri hazırdır. Hazır sənədləri var. Gəlib qədər şeydən çəkilən elektron kartından 200 min köçürüşün çalmışam. İndi biz o çalışaraq cemaatin verilmiş istifadəsinə görə köməkləsinlər cemaat ödəyi Qonaq özdə özlə saat hesabına tikmək istəyir. Bizim bir bələdiyyə olaraq kömək edəcəyik onlara. İnşallah. Əlimizdən gəlinib onlara. Mən yeni bələdiyyə olaraq bu həftə siz haralara müraciət edə bilərəm? Bunu mən öyrətməmişəm. Məni yanına balayı izzet müraciət eliyi şahil olaraq. Yox. Mən də kənd sakini müraciət edirəm. Kənd sakini məni məni kəndin devlet nümayəndəsi mən hələ kəhəyə çıxılmamışam üçün öskürürəm müraciət edirəm çünki mən avusanın seçilmişəm mənə balayı izzat şuhan ora müraciət edib bu barədə özüm də gündə bu yoldan keçirəm görürəm də bunu yaxın son altı ərzində yeni bələdiyyəsi e seçildiyiniz e İllərdən bəri nə kimi işlər görmürük kənddə. Məsələn, mən indi bunları sadalasa məndə yəni şəhadət edirəm. Biz redaksiya olaraq kəndə gəldikcə yolların da bərbad oldu. Mən o yollar mənim Şentə eee bələdiyyənin daxili imkanla hesabına o yolu təmirləmək mümkün deyil. O bizim balansda olan yoldur. Onun azərğan yoludur. Biz biz hüquq et baxırıq daxili yollara, kəndin kəndin daxili yollarına daxil yollar deyək. Daxil daxili yolları mümkün qədər daş tökmürəm. İmkanın daxilində daş tökmürəm. Və bu gördüyünüz yer vaxtı bir ağız yol əlbəttə vacibdir. Onu mən daşlamışam. Əməyin onu çəçəklər olub daşlamışam. Çöl şahid aləti olub, şahid olsun. Dəfinin kömək eləmişik. 40 il siziniz olub. 40 da biz vermişik onun Bu axşamlar da mən vermişəm. Bəli, mən, mən indi bələdiyyə tərəfindən vermişük. Yəni əlaçı şagirdlərlə Qaraçay Ekologiya Təhsil Məktəbində 3 dənə əli onlara mükafat təhdilənmişəm. Bu şaq. şəkillərin şəhəti ilə əlaqədar. Sakinlər şəhətinə deyə bilərsiniz. Sakinlər şəhəti bağlı gördüyünüz kimi də haqqını axdı və bildirirlər sakinlər. Mən də Sakinlərə dəstək. Mən də bir Bunlar cəmaət olduğu ona görə mən de də deyirəm ki, bu məşdi öz hesabımıza, daxili hesabımıza fərqələmə icazə verilsinlər, çəkildə. Mən də bir bələdiyyəyə kömək eləyəcəm onlara. Siz nə kimi kömək edirsiniz? Mən indi əlimdən gələn nə vəsait olarsa. Mən kubik alacağam, yesiment alacağam, indi müəbbi cəhddən bələdiyyə tərəfindən mən kömək eləməyə hazıram. Mənim nə isə söz var idi bilirsiniz. Mən bir problemə toxunmaq istəyirəm. Bizim bu gəldiyimiz bu yolu Deməli mən e, 2019-cu ildə Salih Məmmədov nəqliyyat nazirinin qablında olmuşam. O mənə söz verdi ki, 2020-ci ildə avqust ayında bu yol istifadə istifadəyə veriləcək. Ha, gəldi indi muharbə düşdü arada. Bu yollar bizim yollarımız qaldı. artıq 2021-ci ildir. İnşallah bu, bütün bütün sənədləri deyir, özlərin deməli hazırdır. Bir işə başlamalıdan. Ancaq heç bir belə Marağlanla yoxdur ki, İnşallah. burada insanlar yaşayır, insan yaşayır burada. Yoxsa nə yaşayırsa bilinmir. Gəlmisiz bu yollara. İndi bu gün qurudur. Yağışla havada gəlmək gerek o yolu gələ bilərsiz indi. Burası yetdik, burada 5 min əhali yaşayır. Gəl 5 min əhalinin yerinə baxım da. Gördüm. Bu xahişlərin məhdətə orqanları siz nəqliyyat nazirliyinə müraciət edin, onun hərəkət olun. Cəmiat adından müraciət edən soruşur ki, bu yol haçaq düşəcək? İnşallah, inşallah dəstəyə alarıq, yolların düzəldilməsi, məscidin düzəldilməsi. Buyurun, ana sizlə hə, sözlərinizə hə, müraciət edən anamızdır. Salam, xoş gəlmisiniz xanım. Mən bir şəhid vasitə olaraq müraciət etmişəm sizə, dəstək istəyirəm sizdən, xahiş elirəm sizdən bir şəhid vasitə olaraq icra başçılarından köməkli istəyirəm. Bu məscid Allahın evidir. Bütün cəmiət bayram günə gəlin xanım. Namaz qılmağa ibadət eləyə yeri yoxdur. Bu bərvaq dəzyyədə dim istimiz. Xahiş elirik bu barədə bizə köməkliyi eləsin icradan. İnşallah köməkliyi olar. Görək də yoldan 10 kəndli adamlar da buradan xanım keçir, saxlayır maşını burada. Namaz qılmağa yeri yoxdur. Baxmada deyək hansı kəndi, Karatsaylıc kəndidir. Düzgün deyil. Xahiş elirəm bizə köməkliyi eləsindən. İnşallah, dəstəkləyəcəklər. Şəhid vətəni olanlara dövlət tərəfindən sizərləniki dəstəklər, yardımlar olunur. Sağ olsun, dövlətimiz, prezidentimiz eləyib. Nə kimi yardımlar olunur? 11 min ailəmizə verilib, şəhid vətənlərə verilib, sağ olsunlar. Ondan başqa heç bir. Göz nümayəndə. Yox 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 yox. yox, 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 yox. Yox, yox, yox. Yox. Amma ıı, prezident Buradan. qanun qəbul eləmişdi ki, şəhid ailələri. Mən də xanım, mən burada yox, burada özüm yaşayıram. Hə, ö, mənim ata yurdum Salyan rayonunun Qara Bağlı kəndidir. Mənim qardaşım Salyan rayonunun Qara Bağlı kəndində şəhid, orada da çəkildi. Bəli, mənim qardaşım Rəhimövrəhim Abdülkərim oğlu 1993-cü ildə əsri götürülüb, şəhid adı verilib dövlətimiz. Mən bir şəhid bacısı olaraq Qardaşım da qürüyür görəm. Allah, bütün şəhidlərimizə rəhmet eləsin. Sağ olun. Allah Mənim də sağ olun. Hala. Mənim də evladım burda, kənddə burda. Əfəndi sayılır. Kəndin bu mollası deyilir. Yəni xahiş edirəm onun da adından köməkliyi istəyirik. İnşallah bir sizlərə dəstək. Hə, sağ olun. Allah. Qurban olan bir şəhid batsılar. Köməkliyi istəyirik sizdən. Yenə də dönə-dönə xoş gəlmisiz. Sizin köməkliyi istəyirik xahiş edirəm. Uşağa da gələrdiz sonra. Balaxmazan Qarasiyəc kəndinin mömin insanının da namaz qılanaq deyəm. Anaz bir 20 ildir bu məsciddə ibadət edirəm də kəndin mollasıyam. E, çox xarış edərdim ki, bizə bu köməklik gəlsəydi ki, bu məscidimizin vəziyyəti bizə həqiqətən də o bayramda da millət olub namaz kılmağa ümidlə yer tapılmadı. İndi başa düşürəm pandeminin nə qədər də nə də olsa ağa, bu çanta bir 10-15 nəfər namaz qılanlarımız var. Çox sevinə dəkib məscidin vəziyyəti Bizə nəzər də nəzərə alınsın, tikilsin, nəzər yani bundan sonra ibadətlər yerinəsin. Yəni namaz qılansın, dualar edilsin, əzan səsi gəlsin. Biz çox istəyirdik ki, bunlar biz üçün gələni heç olmasa gələn oruclu ayınca biz bunları heç olmasa gələn bu məscidimizdə namaz qılaq, dualar edərlər, zikirlərlə yox. Yəni çox xahiş elərdim ki, bizim bu məscidimizi tikməsində bizə kömək eləyərlər, dəstək olsunlar həm israr hakimiyyətindən xahişimiz var, həm dövlət tərəfindən, həm dini qurumlar tərəfindən ki, yəni namaz qılan ibadat hədlərinə nəzər atsınlar. Yəni biz də ibadat əhli, biz də namaz qılan bir insanam. Çox xahiş edirəm, biz köməkli gələsinizlər. Bu məscidə gələn inşallah bu mübdə kimi, bu mömin kimi bu məsciddə necə məsə azan səsi vermək birinci məsələsi bəsən. Arzum inşallah, odur ki, neçə inşallah. ildir bu kədə dindarlıq edirəm. Həqiqətən də neçə ildir 20 ilə yaxındır bu kənddə məscidinə gəlib azan verəm. Bax bu vəziyyətdə azan verə bilmirəm. Məcburiyyətdən Yəni nəsibə müraciət edəndə gedmişik, təxə gəlmüşükdə hələ ki icazəmiz yoxdur. Çox xahiş eləyərdik ki, gələndil bizə hər gələn. cəmizə qismət olsun. İnşallah. Allah razı olsun. Evet. Çox sağ ol.